İpoteka və kredit zəmanət fondunun satmaq öhdəliyi ilə kirayə mexanizmi çərçivəsində vətəndaşlara təklif etdiyi yaşayış sahələrinin siyahısı genişləndirilib. Yaşayış sahəsi Xətay rayonu Lütfüzadə küçəsində yerləşir. Burada vətəndaşlara 132 mənzil təklif olunur. Qeyd olunan yaşayış kompleksində təklif olunan mənzillərin aylıq ödənişləri 449 manatdan başlayır. Aylıq ödənişlər çox gözəşli şərtlərlə mənzilin dəyərinə illik 4 faiz həcmində xərclər nəzərə alınmaqla hesablanır. Xatırladım ki, bu xərclərə sığorta xərcləri daxildir. Kompleks üzrə mənzillər 1, 2, 3 və 4 otaqlıdır. Hazırda yeni ünvan da daxil olmaqla fondun balansında olan satmaq öhdəliyi ilə kirayə yaşayış sahələri Bakı, Sumqayıt və Xırdalan şəhərləri üzrə 8 fərqli ünvanda yerləşir. Bu yaşayış sahələrinin 4-ü Bakıda, 2-si Sumqayıtda, 2-si isə Xırdalandadır. Təklif edilən mənzillər vətəndaşların istirahəti üçün geniş həyat yanı sahəyə malik, əsas infrastruktur obyektlərinə yaxın kompleksdə yerləşir. Bütün mənzillər kombi isitmə sistemi, su, qaz, elektrik sayğacları ilə təchiz olunub, mülkiyyət hüquqları isə dövlət qeydiyyatına alınıb. Sənədlər fonda təqdim edildikdən sonra ən qısa vaxtda 3 iş günü ərzində müraciətə baxılması, müvafiq qərarın qəbul edilməsi, kirayə müqaviləsinin rəsmiləşdirilməsi və mənzilin vətəndaşa təhvil verilməsi prosesi tamamlanır. Kirayətçilərə dair tələblər müraciət ətin qəbulu, onlara baxılması, yaşayış sahələrinin seçilməsi və rəsmiləşdirilməsi barədə ətraflı məlumatı fondun internet səhifəsindən, Habela 1549 çağırı mərkəzinə zəng etməklə, bundan başqa elektron ipoteka və kredit zəmanət sistemindən istifadə ilə bağlı məlumatı əldə etmək mümkündür.